Fredo Baby. Хушбехт аналарын сеч. Deyin görüm ne olub. Yaşar nə baş verib? Olmaz. Heç nə baş verib eləmir. Başqa söhbət deyin. İndi başqa söhbətdir. Deyin mən də bilim de o başqa söhbət nədir? Kimsə cavab verəcək mənə? Tar, sən bilirsən nə olub? Yoxum ama yox, mən də elə səndən qabaq səsə gəldim. Tural. Hə, mama. Sən de gör. Yaxşı deyəcəm. Nəyi deyəcəksən? Nə ehtiyac var? İşdə olan məsələdir də. Var, var. Ehtiyac var. Yaşar, onun dili de var, ağzı da var. İmkan ver, koy danışsın. İşdirəm, Tural. Deyirəm ki, işdə olan məsələ deyil. Özümüz bunu həll eləyərik, qutarır, gedər də vəssalam. Sən özünü çox şübhəli aparırsan. Mən özümü şübhəli zan aparmıram. Prostum. Hə, mehman. Nə? Nə danışdın sən? Hə, gəlirəm, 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 yaxşı. Gəlin, görüm tez eləyin, getdiyi işi. Nə olub, hə? Gəlin, tez eləyin, getdiyi işi. Nə olub da? Deyir, oraları dağıdıblar, alt üst eləyiblər, nə bilim, hə, bilmirəm, gəlin, görüm. Dayanın bir dəqiqə. Hər şeyi mənə danışmamış, heç yeri getməyəcəksiniz. Almaz, biz qaşmırıq, gələndə hamısını danışarıq. Gəlin, görüm, hə? Darıxma, dayımı, gəyim, gəlin, danışarıq. Söz ver ki, danışacaqsan. Alo. Hala. Super. Yaxşı, onda sabah görüşüb danışarıq. Oldu, oldu.
Oğlun içeridədir, sən gülürsən. Nə? Kız, nə dedin sən? Təkrar eləyirəm. Sən Zahara görə narahat deyilsən. Bu da təzə çıxdı, mənə söz atmalın, hə? İndi sən özünü qayğı keş, məni biviz insan kimi göstərirsən. Mahmud, mən sadəcə dedim ki... Sən qələt elədin dedin. Eşidirsən məni. Papa. Dur, çıx otaqdan. Bir də axırınız dəfə olsun mənə söz atmağın. Qızım, Fərdə. Qızım, get danış anamla. Get onu başa sal, eşidirsən. Əslən, o səni başa salmalıdır. Amma danış da onunla, danış qızım, danış. Danışaram, papa, danışaram. Yox, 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 yox. Yox. Nəsə baş verir. Sən bizim səsimizi eşidirdin, ha? Eşidirdim. Soruşuram ki, nə olub, nədir məsələ? Tahir susur. Yaşar uzadır. Heç kim içini demir. Hə. Amma tral deyəcəkdi. Nə oldu demədi? Yox demədi. Zəng gəldi də. Zəng gəldi, Yaşar imkan vermədi. Amma elə o zəngə görə çıxıb getdilər. Sonra səncə nə ola bilər? Məndən gizlədirlər, Mahmuddan da qorxurlar. Nə bilim, vallahi heç nə bilmirəm. Adamın ağlına da heç nə gəlmir. Amma əminəm ki, Tahir bilsəydi o dəqiqə deyəcəkdi, məndən gizlətməyəcəkdi. Hə, bəlkə də deyərdi. Bəlkə nədir? Əlbəttə deyərdi. O könlü hadisəsindən sonra inanmıram ki, məndən nəsə gizlətsin. Bilsəydi deyərdi. Gör, mən nə vaxtdandır deyirəm, deyirəm ki, bu Yaşar məndən nəsə gizlədir, mənə inanan yoxdur ki. Amma ola bilsin ki, Yaşar səndən nəsə gizlədir. Amma sən düşündüyün deyil. Mən nə düşünürəm ki? Yəni, demirdin ki, mənə xəyanət eləyir. Yəni, elə bir məsələ deyil. Onu hələ bilmək olmaz. O Yaşar özünü çox şübhəli aparır. Tural gəlsin, danışarsan da. Əlbəttə danışacam. Deyim, duracam burada, yatmayacam. Turalı gözləyəcəm. Qoy gəlsin. Nətər ola bilər, ə, belə bir şey? Ay Yaşar müəllim, mən neyniyim, yetişmişsiniz mənə? Neyniyim nədir, neyniyim nədir, nəzarət elə də, əzizim ilə. Axırınız əvəzsiz bağlayıb getmişsiniz də, mən elə təsadüfən gəldim. Nətər ola bilər, ə? Düzdür, də bu yetimdə nə düşmüsən, ə, bunun üstünə, neyniyə bilərdik? Kim eləyə bilər, ə, bunu? Qapı da bağlı. Qapı bağlandı elə deyirsən ki, elə bil ki, bir təpilik də bu da. Yox, kim eləyəcək? Mahmud eləyib də, Mahmuddan başqa bunu eləyə biləcək adam var. Nəysə də, gedək kameralara baxaq, görək nədir, nədir. Demək ki, kameran da yoxdur. Elə bilmiş buyurəm ki. Məzələnmə. Kamera yoxdur burada. Deyin, nə bilim, ya.
Ay sen ne tar adamsan ya abi? Ha? Ha bu boyda düşmənin var senin. Bu ambarma bir kamera boyda. Başım çıxmır. Sen ne tar pul kazanmışsan indiyənə kimi ben bilmirəm. Yaxşı da yaxşı. Onun ne ihtiyac var indi ya buna? Bilirik de kim eləyir de Mahmuddur da. Bir de uşaq uşaq danışır əsəbləşirəm. Ay kişi, bir görüntü olmalı da bir sübut olsun da. Ne koymayayım da dedim. Koyar da, ben hem günahkar. Heç ne de Yaşar müəllim. Təzdən sıfırdan başla. Hansı pulla? Hansı pulla? Əlimdə ne kadar pul var idi onun çox hissəsini elə Almazın məkanına verdim. İndi bunların heç biri ələ gəlmir yani. Yox, hamısı göz qabağındadır. Nəsə, get, get. Yaxşı. Sakitləşmir də bu Mahmud, sakitləşmir alçaq. Sakitləşmir, demək sakitləşdirmək lazımdır da. Neynəmək istəyirsən? Elədiyinə cavab vermək lazımdır da. Ha, bayağı mən özün deyirsən ki, əldə sübut yoxdur. Əldə sübut olmayandan sonra necə onun cavabını verəcəksən? Tural, sən sakitcə otur yerində bala. Bizi işə salma. Gəmiri belə bilir təkərləri. Mama, ağlamadan olar. Ben bir gün görmedim de. Görmedim. Öyle deme de. Sen ağlıyorsun. Adamla yaşamak yolunu düzüyorum. Sabrını tükendim. Bundan sonrası bilmirəm necə olacak. Ama o ne sözdü? Bundan sonrası bilmirəm necə olacaq. O boyda bir ömür yaşamışsınız. Yaşamışıq. Təqdirdən acı sözdən başqa heç nə eşitməmişəm. Cana doymuşam, cana. Boşanacağım. Ne? Boşanacağım. Mama ne danışırsan? Ne danışdığını eşidirsən? Papa bilsə öldürər. Qoy zar gəlsin oyla da danışacağım. Mama, məncə heç nə danışma. O məsələni də yadından çıxart. Papa səni öldürər. Belə yaşamaqdan ölmək yaxşıdır. Mama, bilirsən ki indi əsəbidir. Özündə deyil, gərgindi. Elə həmişə belə olub da. Güya indi bura gəlib, belə olub. Mama, bir də deyirəm, yadından çıxart bu mövzunu. Mümkünsüz bir şeydən danışırsan, özün də bilirsən ki, papa heç vaxt razı olmayacaq. Qoy zar gəlsin. Zar gəlsin, onunla danışacağım. Elə mən əzildikcə o da belə eləyir. Mama, işitmirsən məni? Zaur Nizami deyil. O sənin arxanda dayanmayacaq. Zaur mənim arxamda dayanacaq. Bir bədbəxt hadisəni məni bu vəziyyətdən çıxardacağını fikirləşməzdim.
Heç nə dəyişmədi abi. Mən yenə də deyəcəm hər şeyi mamaya. Ay, niyə uşaqlıq eləyirsən sən, ha? Nədir sənin məqsədin də bala? Almazı pis vəziyyətə salmaq? Bunu istəyirsən sən? Yox, Aypa, yox, onu istəmirəm. Amma mən sonrasını fikirləşirəm, bax, sonra lap pis olacaq. Olmayacaq. İnan mənə, olmayacaq. Baba, valla, uzatmaq işinə dəyişməyəcək. Özün özü bir şey inandırmısan, hamıdan da gizlədirsən. Siz iki qardaş, niyə başa düşmürsünüz, ey? Bu almaza pis təsir eləyəcək, niyə? Eləyəcək, sonra zamanla düzələcək də, başa düşəcək. Yenə bildiyini deyir, ey. Elə bildiyini deyir sənə, ey. Tural, sən ki həmişə ağıllı qərarlar verirdin, indi nə oldu sən? Mənə görə elə ən ağıllı qərar budur. Yox, yox. Almazın bilməyi, Mahmudun da bilməyi demək. Qərbə-qərbə danışırsan, papaya. Hardan biləcək? Ananızı tanımırsınız siz? Ha? Almaz bildisə, bu məsələ böyüyəcək. Bu məsələni də böyümək Mahmudun bilməyi deməkdir. Yaşı cəhənnəmə bilsin, Mahmud. Söydürəsin, bu dəqiqə. Elə döv. Elə döv. Yox, nədir də, nədir, yaxşı. Mənim Mahmudla qorxudursan sən. Tural, səndən xahiş edirəm, Mahmudu ciddi alasan, bala. Elə belə adam deyil. Bazısının oğlunu öldürmək istəyən adamdır. Siz də könlünün uşağını öldürmək istəyən adamlarsınız da. Onda belə çıxır ki, siz də qəddarsınız, hə, belə? Hə, onlar ayrı-ayrı şeylərdir. Heç nə də, heç nə. Mahmud tək sənə yox, pərvaniyə də nəsə eləyər. İllərdir onu aldadan adamı, mən sadəyəm ki, Mahmud bağışlamaz. Papa, baxçısı deyə, eləməz işte onu. Mahmudu siz mənə tanıtırsınız, ha? Mahmud kimi prinsipial adam yoxdur. Qəribə danışdınız, ey, deyirəm. Vallahi qəribə danışdınız. Mən yəni eləmi gecəm ki, bir belə şeyi mən gizlin saxlayıram. Pərvanə o vaxtdan səni görmək istəyirdi. Mən razı döylüydüm. Bak, indi gördün, yenə deyirəm ki, vaxtı döylüydü, tez oldu. Mənə inanın da, bala, inanın. Vallahi tezdi, hələ tezdi. Biz necə indi mamanın üzünə baxaq, deyə bilərsən? Elə bilirsiniz ki, mən baxa bilirəm. Hı? Yenə bax, hərriysən, fırriysən, bizi elə şeyə salırsan ki... Neyəyək biz? Bala, mən bunu pislik üçün eləmirəm, əksinə, yaxşılıq üçün eləyirəm. Tahir, sən nə deyirsən? Bala, mənim fikrim bəllidir. Mənə görə deyilməlidir bu. Mən daim mamanın üzünə baxa bilmirəm, Elə bilirsiniz ki, mən baxa bilirəm. Hı? Elə bilirsiniz, mənə rahatdır, yaxşıdır. Yəni, mən bu qədər vicdansız adamam, Mən səni boşa düşə bilmirəm, Tural. Yüz ölçüb, bir piçirdi, nə oldu, Hər halda istəməzsən də pərvaniyə nəsə olsun, ha? Əlbəttə istəmərim. Qulaq as onda mənə. Yaxşı? Mamayı nə deyəcəksiz, yaxşı? Hı? Tural dedi, axı mən deyəcəm. Tural gəlməsin evə. Deyərəm ki, işdə problem var. Neyiniyim yaxşı mən? Otelə gir. Nə bilim, əgər istəyirsənsə də pərvanə gələ gedə bilərsən. Hər halda səni görmək onları xoşbəxt edir, bala. Yaxşı, yaxşı.
Onda siz yedin, ben geç taparım kalmağı, narahat olun. Tahir. Gel bana, gel. Tahir, gel gene. Gel, gel hanım. Gel. Tural emin sen de, en de işledi mi? Emin değilim ama ne bileyim. Göre de göre, belki bir defa deyse olmasa papa düz çıkar. Ne bileyim. Geçtim. Neyse de, siz gidin, ben de görüm ne fikirleştim, görüm aklıma ne gelir. Maman gören de diyeyim, ne bileyim. Yakış. Ben de senin kimi ağırlı olma, söze bakan olma. Ama ben böyle değilim. Ben onun intikamını aldım. Atamın dediği düzdü abi. Sehfi sehfden düzeltmeyi olmaz. Eksine sehfi düzle düzeltmeyi olur. Kim neye layıklıysa onu da görmelidir. Ne olursan ol, bir korkak olma, bir de yaltak. Diyesen yatıplar ha? Ha diyesen. Yesin otağdayım. Yaş. Yaşar. Sen yatmam sen anladın. Turalan. Tural şeydi. İşin üstüne kaldı da orada kaldı. Araştırırız göre neye girdik de. Ne olup ki? Ya ne olmuyor ki? Bütün mallarımızı zayi eleyip lan. Kim eleyip? Kim eleyecek? Mahmut. Hiç olmasa polise haber verdiniz. Tural meşguldu bu işle. Göre neye girdik. Neyse gel gel yatak gel. Yaşar. Almaz. Sen bana hiç ne demek istemirsen. Ne? Dolamsan beni. Ha? Bayaklar ne dedin? Gitmemişten evvel. Dedin ki gedim gelim danışacağım. Ha boş şeydi. Sabah danışarım. Yaşar. Eğer boş şey olsaydı ele mübahise elemezdiniz. Ne olur almaz. Onsuz da işlerimiz pis güne düşüyor. Vindi yeri dövdü. Hı hı. Sen de bahane oldu ha bu hadise. Almaz. İşitmişsen sen beni. Derim sonra danışarım da gel gide yatayım. Hiç yere gitmeyeceksen. Danışacaksan. Alma sen ben diyesen işitmirsen. Demirem işlerimiz zibil olur. Olup olup da başa düştüm. Ben de istemezdim böyle olsun. Ama diyorum ki de görüm orada ne danışır. Hiç ne danışmırdık da ne danışırdık? Hiç ne değildi. Ne ses küy salmışsın sen? Solmaz. Sana ant veririm Allah'a bu bacını otağına apar.
Yapışır yakamla, niye alem de hep birbirine değirmenden neyse de gizlenirsin. Eştirsen ne deyir, eştirsen. Bak görsen, behane oldu, bayağı kağıdı sen. Almazsın deyip, uşak yatı binde oyalayacaksın, sonra danışarsın. Aynur. Hə, mama. Dur, git yat, kızım. Sən yatmırsan? Yox, sən mənə neynirsən? Səhər işə gedəcəksən, dur, git yat. Getmək istəmirəm, mama. Bəlkə getməyim ilə Zara başları qarışıb. Qapıydı. Hə. Küçü vaxtı kimi var. Baxıram indi. Tura, qurban olaram sənə. Axşamı xeyr. Axşamı xeyr. Necəsən? Yaxşı. Nəcəb gəldin? İstəmişsən, gedim. Yox, ey, yox, o nə sözdür, xoş gəlmişsən. Yaxşı da hər şey. Yox, əslində, yaxşı deyir. Nə olub ki? Nə bilim, bu günlərdə əslində bacardım qədər evə getmək istəmirəm. Çünki istəmirəm, üz-üzə gəlim. Maman bilib? Yox, bilmədi, amma elə bilməməkdə də problem. Üzünə baxa-baxa yalan demək istəmirəm. Hə. Başqa yerə yiyib qalmaq istəyirdim, amma sonra fikirləşdim ki, elə gəlim sənin yanında qalım. Can, yaxşı eləm sən oğul. O bir anamın yanına, bu bir anamın yanına gəlin. Yaxşı eləmsin. Xəbər də eləmədim, Sizinkilərdən kimsə gəlib eləməz? Yox, yox. İndi onların başı Zara qarşı. Nə olub ki, Zara? Zara saxlayıblar. Anar şikayət eləyir? Yox. Araşdırma zamanı qonşulardan bilmirəm. Kimsə nəsə deyib belə bir şey. Başa düşdüm. Ha, indi görək necə olacaq. Aynur, dur qardaşına yemək hazır. Yox, yemirəm. Yemişəm. Soxam, narahat olma. Çay gətirsin. Çay olar. Çay verir. Bir ən qəşəyi bacı çay. Nə yaxşı elədin, gəldin o. Almaz, mən başa düşmürəm. Sən niyə belə əsəbisən axı? Sən görmürsən? Sən görmürsən məni ki, axmaq yerinə qoyub. Adamın işində problemi yaranıb, başa düş də. Tural deyəcək də mənə hər şeyi. Getdilər, qaydıblar, Tural yoxdur. Bu da belə eləyir. Sən olsaydın, hə? Mənim yerimə sən olsaydın. Ağlına min cür fikir gəlməzdi sənin, hə? De, bax, sursan. Deməli, gələrdi. Neysə, Tural gələr, hər şeyi özü danışır. Hanı Tural? Hanı, gəlib? Almaz, indi yoxdur da. Həmişəlik getməyib ki, gələcək də uşaq. Mən bilmirəm, siz olmaz. Bu vəziyyət mənim heç xoşuma gəlmir. Nəysə, indi gecdir. Səhər açılsın, danışarsan görək nə olur, necə olur. Bura bax, deyirəm, bəlkə gedib ondan sən soruşasan. Yox, nə soruşum mən? Adam dedi ki, işlərimiz pis vəziyyətə düşüb. İndi ən vacib məsələ də budur. Nə olar, biraz anla da yaşar. Başa düşdüm də, anlayıram, başa düşürəm. O yaşarı başa düşürəm. Amma nə olar, indi gedib öyrənsən? Yox, mən. Mən gedim nə öyrənim, nə soruşum ondan, hə? Özdə bu vəziyyətdə. Bir də ki, sən elə bilirsən, mən gedib nəsə soruşsam, deyəcək. Bəlkə deyəcək, olmaz. Yox, olmaz. Bax, məncə sən indi yaşara dəymə. Səhər açılsın, danışarsınız da. Almaz. Bax, hər şey yavaş-yavaş qaydasına düşür. İndi nəsə məsələ çıxıb, onu da gəlib deyərlər də. Nə olar, fikir eləmə də belə. Mənim, mən də narahat oluram da. Hər şey qaydasına düşmək istəyir, amma ortadan bir şey çıxır. Bax, hər şey yaxşı olacaq.
Nə olar, sən bizə dərd eləmə heç nə yaxşı. Xahiş edirəm, düzələcək hər şeyi baxarsan. Düzələcək hər şey yaxşı olacaq. Fikir eləmə. Mən gedim. Kaynattım sen biraz. Ne kaynamak? Kaynamayıp. Bazı sahibi tutsa işte. Yok mama. Kaynamayıp o çay. Çok pis kaynayıp bilesin. Kaynamayıp. Öğretmem sen. Hı? Mama. Yok öğretmişim bilir. Demliyiz. Geze bak sizden narahat edirəm ha. Çünkü ana bala oturmuşsunuz. O ne söz deyirsən? Yok elə narahat eləmək. Keşke elə həmişə sən narahat eləyəsən bizə. Keşke həmişə yanımızda olasan Tural. Hmm. Qohumlarımız da onu deyirək. Niye elə deyirsən? Onlar sənin də qohumlarındır da. Yok mənim qohumlarımız adındır. Mən xahiş edəm də. Düşmənlərim. Yok elə demə oğlum. Böyle deme deyəndə ki, elət də, sən durdurmusan. Bildik də indi bu, papa ilə problemi var idi, yaxşı. Mahmud bu söhbətdə düzdür, yaxşı, razıyam, papa səhv edib. Amma da gəldin, hər şeyi aldın, indi əl çək də, əl çəkmir bu. Neyib ki? Əlimizdə bir 3-4 dən mal var idi, onları da elə yararsala qoyublar. Mahmud? İndi Mahmud deyəndə ki, yəni... Əlində tutmamışam, amma yəni başqa kimi eləyəsdik. Bizim ondan başqa düşmənimiz yoxdur. Valla, hiç bilmirəm, nə deyim? Heç nə demə. Heç nə demə, amma daha bizi də barışdırmağa çalışma da. Biz düşmənik. Başa düşdün. Yəni... Mənim atam səhv də olsa, düz də olsa, mən həmişə onun yanında olacaq. Hə, oğlum, hə. Amma sən bircə işini eləmə. Mən bax, ona söz vermirəm. Hə, bu günləri dayının yanına bir dənə oğlan gəlmişdi, qəribə bir adam idi. Desən, sənə nəsə eləmək istəyirdilər. Kim gəlmişdi? Çox sırtıq adam idi, adı da İmranı idi, İmran, deyəsən, bilmirəm. İlyasdır? Hə, İlyas. Görsən, sən də deyəsən belə. Mahmuddur da, İlyasın əli ilə eləyib. Neyib ki? Neyib ki deyəndə ki, dedim də, mallarımızı pis günə qoyublar. Əl çəkmir də bu adam. Əl çəkmir, soymur. Hələ oğlun tutulub, bilinmir qalacaq, qalmayacaq, neyəcəklər. Yenə bizdən əl çəkmir də. Nə istəyir də bu, mənim başım çıxmır, nə istəyir bu? Mən zəng eləyib danışaram Mahmudla. Sən nə danışacaqsan, görəb eşidir səni dayı. Amma o da düzdür. Tural, sənə qurban olum. Sən bircə qarışma bu söz söhbətə. Mama, xahiş edəm də. Yəni, səni dör. Sən işində ol, yaxşı? Mən əvvəl istəmirdim orada işləmək, amma indi fikirləşirəm ki, yaxşı kələ oradayım. Ən azından xəbərim olar da çox şeydir. Aynur. Sən qarışma da bu söhbətlərə, yaxşı? Bunu mən bilərəm, onlar bilər, sənlik də. Yaxşı? Nəysə, mən arada yatım. Mənim yerimdə, mən də mama ilə yatarım. Bəki, mən oğlumla yatım, ha, bal? Estağfurullah. 85 yaşım var, mən mama ilə yatım indi. Öldürmü səni. Qurban olaram sənə, amma mən oğlumla yatmağı necə bir hiss olduğunu bilmədim. Ebi bilərsin, narahat olma. Mən hələ ki burada yatım, olar? Olar. Ürəyin harada istəyir. Söylə, bir də qəşən başımı qoyub yatacaq, siz narahat olmayın, gedin yatın. Aynır.
dur. Dur getir qardaşın yerə. Hə, yaxşı. Bir adiyal ver bəs. Hə, yaxşı. Hə. Yaşar. Ne baş verir? Sormaz. Özün her şeyi görürsen de. Almaz deyir git Yaşar'la danış. İnanırsın, utandığımın yüzüne bakabilmirəm. Deyebilmirəm ki her şeyden haberim var. Sorma, sen özün de dedin de, dedin ki bilmesin de. Dedim ya demeyin ha. Ama... Ammasız adı yoktu bunun. Siz bile hamınız elə emosional danışırsınız. Ama ben her şeyi düşünürüm. Almazı da, Turalı da, belə dərinə gedən de, pervanəni de. Nədənsə mənə elə gəlir ki, sən pərvaniyə görə daha çox narahatsın. Narahat deyirəm, sormaz. Siz başa düşmürsünüz. Siz Mahmud'u tanımırsınız. Bəs indi necə olacaq, hə? Tural demək istəyirdi axı. Mən Turalla danışmışam. Bu günlərdə dedim, evdə az görünsün. Mən də görüm, nə fikirləşirəm mən. Bəs işdə nə məsələdir, nə olub? Bütün malları... Zay vəziyyətinə salıb bu deyə. Kim? Mahmud? Başqa kim olacaq? Bu adam əl çəkmirik, əl çəkməyəcəkdir. Heç bilmirəm nə deyim vallaha. Heç nə deyə biləmə. Solmaz. Heç nə deyə biləmə. Sən Almazın yanında ol. Onu sakitləşdir. İş yerdə bir iki gün açılacaqdır. Sen burada yatacaksın yine. Ha. Yaxşı. Ben gidiyorum. Getirdim hediye al. Ay sağ ol. Hüsnü. Elas. Bir tane hediye alıydı da ne dedim ki? Keşke hem şey yanımızda olaydın Tura. Yaşı kızım. Dur, dur gidek koyasın kardeş. Gidek. Gecen hayırlı. Gecen hayırlı. Gecen hayırlı. Ha. Gecen hayırlı. Gel, gel sen dur. Thank you.
çıkmıştı. Melek, sen burada ne işin? Burada kalırım değil mi? Niçin burada kaldın? Bilmirdin mi sen? Yok. Mamam bilirdi mənim sağ olduğumu. Gizlətirdilər məni. Peki deyin görmeyin. Necen gizlədirdilər? Dediler ki çıkmayayım da kapağına. Bana yok yok bir de gideyim. Ege. Neyse sefliği var burada sen. Sen sağ olabilmezsin he. Niye öyle deysen ne Tural? İnanmırsan sen benim sözüme. Melek sen ölmüşsün. Ölmemişim de Tural buradayım. Sağım. Bak yanındayım. Yok. Yok. Olabilmez. Sen real değilsin Melek. İnanmırsan sen bana. Sevmirsen sen beni. Beni ben sen hala da sevirim. Ama bu yuhuda ha. Çünkü sen sağ olabilmezsin. Sevmirsen sen beni. İnanmırsan da. Koruya da bilmedin sen beni. Durmuşsan olur. Sabahın xeyir. Oh. Sabahın xeyir ama. Necə yatmışsan? Normal, normal. Yuxu görmüşsən? Nə yuxu gördüm? Bilirsən niyə soruşuram? Belə bir inancımız var. Deyirlər ilk dəfə yatdığın evdə hansı yuxunu görsən o çin olur. Çok istiyordum bu yuxum için olsun. Ne görmüşsün ki? Boş ver, boş ver. Demek istemiyorsan, yaxşı. Hayatta olmayan bir adamı gördüm ha. Bildim ben bunu, bildim. Yaxşı. Dur hazırlaş gel çay çörəyini yiy gel.
Merhaba. Burada duram sana sana. Gece ses bize eşidirdim. Utandığımdan otağdan çıkabilmedim bayra. Ne oldu? Ne dedin? Gereyim ya. Ne işler? Sen de ezeb sana ya. Ayrı vaxt min dən bəhanə tapırsan, min dən söz deyirsən. İndi bir şey tapmadın, deyil mi ya? Gəlmir də, gəlmir, gəlmir. Zibilə qalsın. Nə olacaq bu işin axırı? Sən yenə rahat olursan, ey. Sən dünən dedin ki, mənim xəbərim yoxdur. Ay, baba, özün bilmirsən ki, mən oynaya bilmirəm. Hə? Narahat olma, səndən soruşmasın. Yaxşı, dünən gecəni başa düşdük. Bir tərəfə nəsə bir dənə bəhanə tapdın, dalaşdın, söhbət yarımçıq qaldı. Bugün sorusu necə olacaq? Nə bilmək? Qəribəsən, Allah qəribəsən. Özün bizə dirəşirsən ki, heç kimi sənə deməsin. Amma özün də heç nə demirsən. Hə, fikirləşirəm lan, ay vala, fikirləşirəm. Sən yenə danışırsan ki, Tahir, elə bir düşdüyün vəziyyət mənim xoşuma gəlir. Sən heç kim demir, düşdüyün vəziyyət xoşuna gəlir. Özün yaratmışsan bu vəziyyəti, özünlə çıxmalısan da bu vəziyyət. Yaxşı, yaxşı, bilirəm. Dünənlərdə ailə necə deyildi bir-birinə heç... Turala demədi ya o gədən gəldiyini. Rədd olsun, iyi. İndi mən onun xayində deyilim. Məncə o elə belə gəlməmişdi ya ora. Tural görəndə deyərsən də. Yaxşı, yaxşı, yaxşı. Mahmud bölmeye gelirse. Ha. Ben de gitmek isterim. Doğrudan. Ha, ne olur. Onda ben otururum evde, sen git bölmeye. Ben ciddiyim. Ben de ciddiyim. Az başın harap olup seni. Öyle bir tane o kalıp ki bölmeden bölmeye gezersen. Ben gitsem ne olur ki? Az nece yani ne olur ay kız? Sen danıştığımı bilirsen ne danışırsan. Ah ne var ki burada? Ay kız, mene sözü bir defa dedizdirin. Mahmud zahırı görmeye. Besti. Nerede? Ha baba. Bugün de üniversiteye gitmirsen. Baba 3 gün olacak. Lazım gelse 33 gün olacak. Mama baba niye belirliyor? Ha baba. Nətər sən, neynirsən? Normal. Aralardasan, gecə nərdə qalmışsan? Mamanın yanında. Doğrudan? Həllap yaxşı. Onu da orada gözlə, mən də gəlirəm. Hara? Ora. Hə, əlbəttə olar, niyə olmur ki? Gəlirəm, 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 həll eləyək. Sən özün də orda ol, hə? Narahat olma, hər şey qaydasında olacaq. Narahat olma, oldu, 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 sağ ol. Gəlirəm, tez gəlirəm, sağ ol. Nə olub, olmaz? Nə olub, mən nə soruşursam? Sən deyəsən, yaddaşın biraz quruyub, hə, Yaşar?
olmaz. İndi danışmaq halında deyiləm. Məni gözləyirlər, təcili getməliyəm. Yaşar, sən məni ələ salmısan, hə? Olmaz, qaça-qaç deyil ki. Danışarıq da sonra danışarıq. İndi gözləyirlər, getməliyəm deyirəm da bu. Dəhşətsin. Nə deyirdi Yaşar? Neyse, dedi, orada o geldim. Qoy gəlsin. Yox. Gəlsin niyə? Kimsə gəl biləməz. İnanmıram. Aynur, sən bir dənə dayıya sən gələ gör. Nə deyir? Alo. Salam dayı. Yaxşıyam, sən necəsən? Hə, şey soruşacaqdım, mən işə gəlmək istəyirdim. Kimsə gələcək? Hə, yaxşı, yaxşı. Oldu, oldu, sağ ol. Nə deyirdi də? Heç nə, deyir ki, bölməyə gedəcək. Mən də xəbər gözləyim. Hə, lap yaxşı. Necədir? Sən belə dedin deyim pişirdim, ha? Necə alınıb? Əla, mən belə xoşlarım. Siz səhvən yemək yemişsin, ya? Yemişik, yemişik. Nus olsun, mən balam. İç çay da verəcəm. Ya. Mən yiyəm, sən ağzını sabah. Can, sənə qulluq eləməyə, nazını çəyməyə o qədər arzulamışdım ki. Amma oğlun gələndən mən ikinci plandayım. Bu nədir? Nə elə deyirsən? Nə bilim, bol. Ancaq ona qulluq edirsən. Sən mənim dayağımsan, ey, dəli qız. Baxılıq öldürəcəksən. Ay, Allah. Qurban olaram sizə. Nəsə olubmu? Ya, baş şeydir, bax sonra. Önəmli bir şeydir, güncül var, ağrım var. Hə, bildim. Necə oldu, Anar? Nə deyirsən, nə fikirləşdin? Heysə də, bax sonra. Mən də okeydim. Nə yaxşı, əla? Hə, elə mən də fikirləşdim ki, bu klub da elə öz axarında gedir. Onu belə düşündüm ki, mən bu işimə nə manisi ola bilər ki. Ona görə dedim, elə qəbul edim təklifi. Lap yaxşı. Sadəcə olaraq, yoxsa mən bilmə bir şey xahiş eləmək istəyirəm, əgər mümkündürsə. Var. Bu, mən bura özümlə əlavə bir işçi gətirə bilərəm. Sən inanırsansa, problem yoxdur. Hə, hə, inanıram, yəni öz güvəndiyim, yəni inandığım bir adam olacaq. Onda gedək, sənə otağınla tanış eləyim. Yaxşı, gedək. Hə, buyur. Buyur. İki il şərt azadlıqda qalacaq. Xırda bir səhv olsa, özünüz bilirsiniz də. Olmaz da, hə? Hə, Zavur? Səhv olmayacaq. Çalışacam, olmaz. Çalışacam, yox. Əməl eləyəcəksin. Çox sağ olun hər şeyə. Buyurun. Mən söz verdim ki, əlimdən gələn hər şeyi eləyəcəm. Artıq olamazsın, əylədiniz. Oldu, siz gedin. Mən əlaqəsi. Sağ olun, uğurlar. Sağ olun. Gördün də, böyüğün sözünə qulaq asmayan böyrə-böyrə qalır. Yaxşı, gedək. Hara gedirik? Sən evə gəlsən, mən də işə. Lazımdır, mən də gəlim. Sən sabah gələcəksin. Gəl.
Salam. Salam. Necəsən? Oğlum yanımda qal, necə olacaq? Ana, yaxşı. Gecə bilərəm? Hə, əlbəttə, gəl.